Bugün mikrofon qarşısına xüsusi şövqlə yaxınlaşmışam. Çünki elə şövqdən danışır. Şövq sözü həvəs, istək, arzu mənalarını verir. Məsələn, idmançılarımız olimpiya oyunlarında şövqlə çıxış edirlər. Şövqə gəlmək, şövqə gətirmək kimi ifadələr də bu sözdən yaranır. Kişi adlarından olan şövqü adı da bu sözdən əmələ gəlir və bu adın mənası arzulu, istəkli deməkdir. Şövq sözünün həmçinin işıq mənasında anlaşıldığı da var. Bütün şövqlərinizin reallaşması ümidi ilə hələlik.